Türkiye sülh məramlarının sayı itibarilə Rusya sülh məramlarına bərabər olması Azərbaycan və Türkiyə Prezidentinin qərarı əsasında müəyyən ediləcəkdir. Biqaz xəbər verir ki, bu fikirləri mətbuat aza General Yücəl Qarauz deyərək bildirdi ki, müəyyən ediləcək prinsiplərə uyğun olaraq layihəni həyata keçirmək üçün Türkiyə Konstitusiyasının 92-ci maddəsinə uyğun olaraq sülh məramların başqa ölkələrdə fəaliyyət müddəti 1 ildir. Bəs müddət nə üçün 1 il müəyyən edilib? Xüsusən sosial şəbəkələrdə bu məsələnin qabardılaraq narahatlığa səbəb olmuşdur. Qeyd edirəm ki, sülh məramlarının Türkiyə qanunlarına görə başqa ölkələrdə fəaliyyətinə 1-7 il arasında icazə verilir. Hər bir ilin tamamında növbəti ilə qədər bu müddət uzadılacaqdır. Qeyd edim ki, Türkiyənin hazırda 13 ölkədə sülh məramları var. Hər ölkədə sülh məramların fəaliyyət müddəti 1 il ərzində tamamlandıqdan sonra növbəti il üçün yenilənir. Artıq sülh məramların tərkibi də müəyyən edilmişdir. Bu gündən etibarən bu məsələ Azərbaycan ilə müzakirə edilərək bölgənin təhlükəsizliyinə töhfə vermək məqsədi ilə icra ediləcəkdir.